Videoya diqqətlə baxın. Gördüklərlə təəccüblənən xəstəxana personalı mobil telefonun kamerası ilə körpəni çəkərək bu görüntüləri sosial mediada yayımlayıblar. Yeni doğulan körpənin ilk sözü Allah olub. Suriyanın paytaxtı Dəməşqdə dünyaya gələn bu körpə hamını təəccübləndirib. Suriyada dünyaya göz açmış körpənin ilk sözləri eşidənləri heyrətə gətirib. Körpə ard-arda Allah, Allah deməyə başlayıb. Gördüklərindən təəccüblənən xəstəxana personalı mobil telefonun kamerası ilə körpəni çəkərək həmin görüntüləri sosial mediada yayımlayıblar və bu video olduqca böyük marağa səbəb olub. Həmzə Məmmədli, Vizyon TV.